gözlə, sən demə Lalayev və onun adamları daşınaqla erməni mədrəsə kəndi görünən ərazidə topları yerləşdirirlər. Ayın 18-də, mart ayın 18-də, saat 6-da orada yerləşdirilmiş toplar Şamaxını atəşə bürüdü. Və top səsinə cəmaat deməli ayıldı, bilmədi nə vəlakət. Bu dəfə isə bu biri tərəfdən, Xilmilli tərəfdən qurulmuş topla yenə Şamaxıya atəş açdılar. İnsanlar pərəkəndə şəkildə qaldı, bilmədilər hara deməli imdad eləsinlər və məscidlərə axışmağa başladılar. Mədrəsə Çuxuryurd və Xilmilli kəndləri istiqamətindən Şamaxıya hücum edən 10 mindən çox erməni-rus silahları tarixdə misli görünməyən vəhşiliklər törədib. Hamilə qadınların bətnindəki övladları çıxararaq süngəyə keçiriblər. Qadınların kürəklərinə qaynar samavarlar bağlanıb. Sığınacaq üçün 8 məscidə yığılan insanlar elə ordaca yandırılaraq məhv edilib. Dövlət arxivindəki sənədlərdə də göstərilir öldürülən insanların siyasi. Bəziləri Əngəxaran kəndində törədən qırğındakı insanlar ad-bu-ad göstərilir. Və ora nəzər yetirirsən, orada 4-3 qrafa ayrılıb. Qadın, kişi, uşaq. Öldürənlər, saqqalanlar, yaralılar. Heç bir yaralılar qrafasında heç bir adam yoxdur. Ya öldürülüb, ya başı kəsilib, axırı məhv edilib ki, gələcəkə şahid qalmasın. Qırğınların törədildiyi məkanlardan biri də İmamzadə məscid olub. 1918-ci il soyqırımlarının ilk abidə də bir il sonra, 1919-cu ildə burada qoyulub. Paytaxtdan sonra bölgələrdə dinc əhaliyə divan tutan erməni daşınaqları 95 il əvvəl Salyan qəzasında, indiki Salyan və Neftçala rayonları ərazisində də qırğınlar törədirlər. Xəzər dənizindən keçməklə Kür çayı vasitəsilə bu ərazilərə daxil olan silahlı ermənilər heç kəsə rəhm etmədən qarşılarına çıxan dinc əhaliyə divan tutublar. Çay boyunca irəliyən ermənilər ümumilikdə 20-yə yaxın kəndi qarət edərək yandırıblar. 2000-dən çox sakin işgəncələrlə qətlə yetirilib. Daşınaqlar xüsusən körpələr və hamilə qadınları süngüdən keçiriblər. Murovdağ adlanan ərazidəki bu insan sümükləri isə o günlərdən acı xatirə olsa da erməni vandalizmdən növbəti sübutdur. Dörd bir tərəfə səpələnən skelet qalıqları o zaman müdafiə olunmaq üçün bura sığınan və sonradan aşkar edilərək kütləvi şəkildə qətlə yetirilən insanlara məxsusdur. Həmin dövrdə 6 gəmi ilə Xəzər dənizindən Kürə daxil olan erməni daşnaq silahlı qüvvələri, onların 4 topu var idi, 15 pulomyotu vardı, 1000 nəfərə yaxında silahlı qoşunları var idi, yəni hərbçiləri var idi. Onlar bugünkü Neftçalanın ərazisindən tutmuş kəndlərin hamısını, o cümlədən bizim Kürqaraqaşlı kəndinə kimi olan ətraf kəndlər, qadın, uşaq, kiçik, böyük olmasına nasıl olmayaraq hamısını amansızcasına qətlə yetirmişlər. 1918-ci ilin mart qırğınından sonra ermənilər Naxçıvana hücum elədilər. Həmin il Yaycı, Nehrəm, Sirak kəndlərində 20 mindən artıq insan ermənilər tərəfindən vəhşicəsinə qətlə yetirildi. Dəfələrlə Naxçıvana hücum edən ermənilər ümumiyyətlə 1921-ci ilə qədər bu ərazidə 77 minə yaxın insanı qətlə yetirdi. Amma Türk ordusunun müdaxiləsi nəticəsində Naxçıvan ermənilərin işğalından xilas ola bildi. O illərdə Lənkəran və ətraf yaşayış məntəqələrini qorxu altında saxlayan Bolşevik daşnaq quldur dəstələri, dinc əhaliyə tutulan divanlar 1918-ci ilin martında ən yüksək həddə çatdırılıb. Lənkəran qəzasında yaşayan qeyri-müsəlmanlara qarşı təxribatlar törədilib. Sonra qanun qaydanın bərpası adilə kəndlərə basqın edən vandallar günahsız insanları qanına qəltan ediblər. Dənizdən yaşayış yerlərini top atəşinə tutublar. Şəhərdə ən böyük qırğınlar Mayak ətrafında olub. Sütəmurdov, Kərmətük, Mamusta, Girdəni, Veravul, Qamışavan və bir çox kəndlərdə qətliamlar törədilib. Oxşar vəhşiliklər Astara, Masallı, Göytəpə ərazilərində də törədilib. Lənkəranda və Cənub bölgəsində bunlar 40 kəndi tamam yandırmışlar və 1200 nəfərdən adamı qətlə yetirmişlər. Məsələn, Astarada orada Təngəru kəndində 16 qəbristanlıq mövcuddur. Bu hamısı həmin 18-ci ildə həmin o quldurların törətdikləri fəlakətlərin, onları öldürdüyü adamların qəbristanlıqlarıdır. Orada Giləkəran kəndində, Sələkəran kəndində də belə fəsadlar törətmişlər. Masallı rayonunun Qızlağaz kəndində, Kayınovka kəndində, 1-ci, 2-ci Yeddoymaq kəndləri arasında da döyüşlər olub. Paraxodla gəliblər dənizdə, dənizdən əvvəlcə top atəşinə tuturlar kəndi, sonradan da kəndə hücum eləyiblər və orada çoxlu adamları qırıblar.
Ermənilər həmin dövrdə Gəncə şəhəri və ətraf ərazilərdə də kütləvi qırğınlar həyata keçiriblər.